Beyin felsefemizin siyahısını duymuş oldu. Senden önceki nesiller yoktan bir bayrak uzaldıkları bildirdiler ki bir kere yükselen bayrak bir daha inmez. Ve sana da teşekkürler ki artık 71 yıl sonra o bayrağı yeniden uzattın ve 25 yıldır o bayrağın inmesine izin vermesen. Ama ne yazıklar olsun ki bugün o bayrağın altında min bir oyunlar dönmektedir. Bugün Azerbaycan Qərblə Şərqin qapısı olan Azerbaycan, Neft ölkəsi olan Azerbaycan, Qızıl Almaz yataqlarının mədəninin mərkəzi olan Azerbaycan dağlıq içindəyikən yoxluq çəkməkdədir. Bugün nadir olanları adi bir xırda əyləncələrinə milyonlarla manat xərclədikləri təqdirdə İsrailli Azerbaycanlı öz ailəsini dolandırmaqdan ötürü qürbət elləri üst tutmaqdadır. Bir gün əlbəttə ki, həqiqət parıldayacaq, insan haqlarını əsas tutan tərəf qarib gələcəkdir və buradakı min cür əziyyətlə 1918-ci il 28 Mayıs'da min cür əziyyətlə yoxdan bir bayrağı ucaldan bizlərdən, bugün də ruhu göylərdən rahat dolaşan bizlərdən, orada min bir əziyyətlə, min bir qorxu və təzyiq altında mübarizə aparan sizlərə azadlıq aşıq olan bir xalqa candan salamlarımı çatdırıb və sonda sözlərimi şairin şeiri ilə bitirmək istəyirəm. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. AK Parti Gəncə Təşkilatının üzvü Kərimli Kərim. Demək, aksiyon etməkdə məqsədimiz odur ki, bugün Azərbaycanda səssizlikdir siyasi baxımdan. Demək olar ki, bu qədər haqsızlığın, bu qədər devalivasiyanın, belə deyək də, bu qədər çətinliyinin qarşısında siyasi baxımdan səssizlikdir və biz öncəki, bizdən öncəkiləri, yəni qınırıq, heç bir iş görmüş, heç bir fəaliyyət göstərmiş, amma bizim özümüzün dahası fəaliyyətsiz dayanmağımız ən azından bir, yəni belə deyək də, deyək ki, yəni sən özün mənə deyirdin, niyə görə özünü etmirsən? Yəni budur yəni məqsəd. O ki qaldı. Belə deyək, AK Partiya Gəncə Təşkilatı olardı bunu elədi. AK Partiya Gəncə Təşkilatının üzvüyəm. Partiyalar düşünürüz. Bəli, bugün biz ki, yəni ki, Azərbaycanda çox böyük boşluqdur, yəni ki, ümumiyyətlə siyasi baxımdan yəni boşluqdur. Və bugün düşünürəm ki, ən azından Azərbaycan bu qədər haqsızlığın qarşısında, bu qədər özbaşınalığın qarşısında, yəni ki, bu qədər susqunluğun olmasına Rəsulzadə özü etiraz edir. Düzdür, biz Rəsulzadə deyilik, yəni Rəsulzadə kimi etiraz edə bilmərik, amma ən azından bir misal var, yəni ki, deyir ki, yerişin yeriyə bilməsi bir ayaqqabısını geyindirək, ən azı bir izin yəni göstərə bilər. Düzdür, təbii ki, biz nə qədər istəsək, yəni kimsə də istəsə Rəsulzadə ola bilməz, yəni ən azı onun kimi cəhd manevrləri eləyən bir siyasətçi, yəni demək olar ki, əsrimizdə yəni olmayıbdır, inşallah indən belə olar. Deyək, biz də indi əlimizdən gələn bir şey eləmək istədik, əgər biz də siyasətlə məşğuluqsa, yəni ki, boş dayanmağın, bizim tənqid etdiklərimizdən fərqli olaraq boş dayanmağın yəni elə bir mənası yoxdur, bir ciddi iş görmək, bir cəmiyyəti bir hadisə ilə yəni ən azından təəccübləndirmək lazımdır. Yəni insanları, siyasətə aidiyyatı olmayan insanları siyasətə yenidən cəlb etmək lazımdır. Yəni ki, ona görə bunu etməyə çalışdıq və bunu ona görə etməyə çalışdıq, bu qədər. Düzdür, bundan sonra indi vəziyyətə uyğun olaraq, müəyyən bir dövrdə sonra, yəni ki, yenə də teatral aksiyalar düşünürük. Bu ilk idi, düzdür, ilk işlər həmişə birinci olur deyə, biraz həyəcan olur deyə, yəni ki, bir balaca problem ola bilər. Amma əsas odur ki, biz cəhd etdik və bunun davamı da inşallah olacaq. Və sonda demək istəyirəm ki, Rəsulzadə, yəni ki, bunu, belə deyək, Rəsulzadənin obrazı ilə, Rəsulzadənin parodiya eləməyim, kimlərsə qarşısın, yəni deyə bilər ki, bu Rəsulzadənin parodiya eləyir, filan beş məkan, yəni fikirlər yozula bilər. Rəsulzadə ola bilmərik, biz heç cür, yəni ki, istəsək belə ola bilmərik. Rəsulzadə çox böyük siyasətçi olub. Rəsulzadənin qarşısında şapkamı çıxarıram və baş əyirəm onun, yəni yer etdiyi siyasətə qarşısında. Ən azından 10 bayrağın kölgəsi altında fırlanıb, belə deyək, dolanırıq.